Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Əməkdar artist Mətanət İskəndərliyə ağır itki üz verib. Novoevrimya.com xəbər verir ki, sənətçinin atası Məhəmməd vəfat edib. Bu barədə İskəndərli sosial şəbəkədə xəbər verib. Bakius xəbər verir ki, ARB TV binanın son vəziyyəti ilə bağlı bina sakinləri ilə görüşərək söhbətləşib. Sakinlər evlərdə istilik sistemi olmadığını və binaların yaşayışa yararlı olmadığını bildiriblər. 1960-cı ildə istifadəyə verilən və indiyədək 90 ailənin yaşadığı bina yaşayış üçün tam yararsız olduğundan söküləcək və yerinə müasir standartlara cavab verən yeni bina tikiləcək. Sakinlərə daşınma pulu ödəniləcək. Həmçinin proses davam edənədək 90 ailənin 2 il müddətində aylıq 350 manat kirayə haqqı qarşılanacaq.